Azərbaycana rəsmi səfərə gələn Albaniya prezidenti Bayram Begayın iyulun 7-sində rəsmi qarşılanma mərasimi olub. Muğan TV xəbər verir ki, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Albaniya prezidentinin şərəfinə fəxri qaravol dəstəsi düzülüb. Azərbaycan prezidenti İlham Əliyev Albaniya prezidenti Bayram Begayı qarşılayıb. Fəxri Qaravol dəstəsinin rəisi Albaniya prezidentinə raport verib. Prezident Bayram Begay Azərbaycan əskərlərini salamlayıb. Azərbaycan və Albaniya prezidentləri Fəxri Qaravol dəstəsinin qarşısından keçiblər. Albaniya və Azərbaycan dövlət himləri səsləndirilib. Azərbaycan nümayəndə heyəti Albaniya prezidentinə, Albaniya nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olunub. Fəxri Qaravol dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Albaniya prezidenti Bayram Begayın qarşısından keçib. Dövlət başçıları rəsmi fotolar çəkdiriblər.